Yaponiyada aparılan bir araştırmaya görə, ağcaqanadların qan qrupu 0-1 olan insanları dişləmə ehtimalı, qan qrupu A2 olanları dişləmə ehtimalından 2 qat daha yüksəkdir. Tədqiqatçılar ağcaqanadlar üçün 0-1 qrupu qanın daha ləzzətli olduğunu bildirdilər. Ağcaqanadlar insanın hansı qan qrupundan olduğunu isə insan vücudunun ifraz etdiyi bəzi maddələr vasitəsilə müəyyən edirlər. ABŞ-da aparılan bir araşdırmaya görə ağcaqanadlar gecə vaxtı digər vaxtlardan 500 qat daha çox hərəkətli olurlar. Aydın bir gecə vaxtı, xüsusilə qürub və şəfəq vaxtında yemək axtaran dişi ağcaqanadlar tərəfindən dişləmə ehtimalınız çox yüksəkdir. Nəfəs verərkən atılan karbon dioksid və laktik turşu kimi maddələr ağcaqanadların ovunu daha asan tapmasına yardımcı olur. Buna görə, əgər qaçırsınızsa ya da idman edirsinizsə, daha sürətli nəfəs aldığınız və verdiyiniz üçün dişləmə riski daha yüksəkdir. Bundan əlavə, mütəxəssislər tünd rəng paltar geyinənlərin, açıq rəng geyinənlərin nisbətən ağcaqanadları daha çox cəlb etdiyini qeyd edirlər. Ağcaqanadların ən çox sevdikləri iki rəng, qara və qırmızıdır. Ən bəyənmədikləri rəng isə sarıdır. Hələ dahi Hipokrat və Paracels elmi əsərlərində havanın insan sağlamlığına ciddi təsirini qeyd edirdilər. Müasir tibbdə havanın insan sağlamlığına olan təsirini təsdiqləyir. Yağış, güclü külək, hava temperaturunun və atmosfer təzyiqinin kəskin dəyişilməsi əksər insanların sağlamlığına təsirsiz ötüşmür.